Aralarında yaranmış mübahise zamanında, yer polis gerçeğinde yaranmış mübahise zamanında neler söyler söyler demişti ki maşının kapağına çekil, çekilirse senin tekerin altına salacağım. O diyerek maşının tekerin altına salmıştı. Oğlum tekerin altına kalarak hayatını yitirmişti. Onun hiçbir köpeği olmamıştı ona. Kanalımıza müraciət edən Bərdə rayon sakini Paşa Tağıyev bildirir ki, onun oğlu Nicat Tağıyev Bərdədə mal bazarında yer pulu yığan vəzifəsində çalışırdı və Loğman Hüseynli adlı şəxslə aralarında yer pulu üstündə mübahisə olub. Ata deyir ki, Loğman onun oğlunu bilərəkdən Qazel markalı avtomobil ilə üstündən keçib və nəticədə onun oğlu vəfat edib. Şikayətçi bildirir ki, polis idarəsində işə obyektiv baxılmayıb və hadisənin ehtiyatsızlıqdan baş verdiyi bildirilib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. Bazar oğlum Tağıyevcə Paşa oğlu mal bazarında, bax bu ərazidə mal bazarında işləyirdi. Pul yığan işləyirdi. Onun 21 oktyabr 2022-ci il tarixdə yer pulu yığarkən bax bu ərazidə mal bazarında, bu ərazidə qazel şoferi Hüseyinli Loğman, Niyazi oğlu aralarında yaranmış mübahisə zəminində, yer polis istəyəcəyində yaranmış mübahisə zəminində söz söyərək, nələr söylər söyərək demişdi ki, maşının qabağına çəkil, çəkilirsə sənin təkərin altına salacaq. O deyərək maşının təkərin altına salmışdı. Oğlu təkərin altına qalaraq həyatını itirmişdi. Onun heç bir köpək olmamışdı ona. Bazar işçiləri skoro çağırıblar, skoro gec gəlib, heç biri onu maşına qoyub aparmayıblar. Bəlkə də vaxtında maşına qoyub aparsa keçirməzdi, onun keçirməyini gözləyiblər ki, əllərində sübut olmasın. Mən xahiş edirəm Daxili İşlər Naziri ilə, Baş Prokurorun, hörmətli Prezidentimiz canım İlham Əliyevdən, Vice Prezidentimiz Mehriban xanımı xahiş edirəm bu işdə bizə köməklik göstərsinlər. Oğlumun qanı yerdə qalmasın. Oğlumu qəsdlə öldürüblər. Və polis şöbəsi də bizə deyir ki, maşını, qazel maşını Alpot ərazisində 20 ilə getdiyi halda Tağıyev Nicat Paşaoğlu maşının qarşısına çıxıb və ehtiyatsızlıqdan maşını onu vurub. Bu yalan söhbətdir. Bu işin arxasında kim durur, mən bilmirəm. Kim maddi maraq nədir, mən bilmirəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.